Problemli kreditlərin kompensasiya məbləğinin hesablanması asanlaşıb. Bayaq texniki nasazlıq ucubatından sujetimizi izləyə bilmədik. Sujetimizi bir daha izləyək. Portaldan istifadə qaydaları sadədir. Borcu olan şəxs Maliyyə Bazarlarına Nəzarət Palatasının rəsmi saytında kompensasiya məbləğinin sorğulanması bölməsinə daxil olmalı və şəxsiyyət vəsiqəsinin seriya nömrəsini, doğum tarixini, mobil nömrəsini qeyd etməlidir. Telefona şifrə gələcək və həmin şifrəni qeyd etməklə şəxsi səhifəyə daxil olmaq mümkündür. Şəxsi səhifə 5 hissədən ibarətdir. Burada şəxs haqqında ümumi məlumatlar, ona hesablanan kompensasiyalar, restrukturizasiyalar öz əksini tapıb. Bundan başqa digər hissə cəmi hesablanmış kompensasiyanın daha detallı məlumatlandırılması, eyni zamanda kompensasiyanın ödəniş müddətinə keçmiş kredit borcuna yönəldilən hissənin ilə bağlı məlumatların verilməsidir. Ödəniş kartının əldə olunacağı və yaxud da ki, vəsaitlərin əldə olunacağı bank və yaxud da ki, poçt rabitəsi milli operator haqqında məlumatın əldə olunmasıdır. Bundan əlavə isə fərmanın digər hissəsini əhatə edən restrukturizasiya ilə bağlı olan məlumatlar əks olunacaqdır. Problemli kreditlərin həlli ilə bağlı daha bir yenilik də var. Bugündən aprelin sonuna dək vətəndaşlara SMS göndəriləcək və onlar növbəli şəkildə banka çağırılacaqlar. Bu mesaj, belə deyək, xüsusi bir məhdud sayda bir vətəndaşlarımıza çatacaqdır. Fərman bütün, yəni 2015-ci ilə mövcud olan bütün borclarla bağlı kompensasiya ödənilməsi nəzərdə tutulub. Bu kredit borcları arasında keçmişdə verilmiş, çox əvvəllər verilmiş kredit borclarında olduğunu nəzərə alaraq, həmin borclarda eyniləşdirmənin tam yekunlaşması nəticəsində bu məlumatlar da tam olaraq bərpa olunacaqdır. Bu arada problemli kreditlərlə bağlı yaranan hər hansı bir sualla bağlı Palatanın 966 qaynar xəttinin əlaqə saxlaya bilərsiniz. Qaynar xətti axşam saatlarına da zənglərə cavab verilir. Burada 20 nəfərdən çox işçi çalışır, təkcə 10 nəfər bağlanmış banklarla bağlı suallara cavab verir.